ciddi problemlerden birisine toxunacağıq. Gənclər arasında, yeniyetmeler arasında narkotik vasitələr və xüsusilə də kimyəvi tabletkalar və s. bunlara deyirlər ki, həvəs artıb. Metamfetamin adlı bir maddənin adını çəkirlər. Azərbaycanda da bu maddə, bu bəladan istifadə edənlərin sayı az deyilmiş. Xüsusilə də yeniyetmə və gənclər arasında. Hardan gəldi? Valideyn uşağını bundan necə qorusun? Bundan qarşı necə alaq? Harda satılır? Necə əldə edirlər bunları? Baxın. Bunun da dadını gördüm. Bir gün, iki gün, üç gün başladı sonra tam. Ki bu bir terror kimidir. Onun kökünü kəsmək imkanı vermir. Son zamanlar narkomaniyaya qurşananların və ölənlərin sayında artım müşahidə edilir. Təəssüf edici məqam ondan ibarətdir ki, ağ ölüm günü gündən gəncləşir. Rəsmi statistikaya görə son 5 ildə narkomanların sayı 10 dəfəyə dək artıb. Son məlumatlara əsasən 31.500 nəfər narkoman rəsmi olaraq qeydiyyata alınıb. Real statistika təbii ki, daha genişdir, nəinki məlumat verilən statistika, çünki çox insanlar qeydiyyata düşmürlər və buna hansısa formada bu maddələrin dövriyyəsində ciddi bir nəzarət sistemi olmalıdır. Son vaxtlar Azərbaycanda ən çox yayılan, istifadə edilən narkotik vasitə metamfetamin hesab edilir. Metamfetamin, maye, sıxılmış, enjektə edilə və ya yuyula bilən maddə olması istifadə imkanlarını da genişləndirir. Bu, təbii ki, daxili orqanlar beynin özündə degradasiya yaradır. Yəni, bu, əslində, güya diqqəti mobilizasiya edir, konsentrə edir və s. Amma bundan istifadə edən adamlar məqsədli şəkildə davam edirlər və sonra bu asıllıq yaranır. Və asıllıq, dərman asıllığı yaranandan sonra, təbii ki, bundan əl çəkmək mümkün olmur. Təhlükə bundan ibarətdir. Daha belə narahat edici hallar ondan ibarətdir ki, bunların arasında istər az yaşlıların, istərsə də qadınların statistikasında da dinamika, artma dinamikasını göstərir. Ekspertlər deyir ki, yeni nəsil narkotik vasitə olan metamfetamin Azərbaycanda istehsal olunmasa da qaçaq yolla ölkəyə ayaq açır. Bu, xarici ölkələrdən gəlir. Türkiyədən, İrandan, Tiblisdən bunlar gəlirlər. Və burada ancaq onları qatqı kimi edirlər. Azərbaycanda və onu daha da bir çoxaltmaq üçün, dozasını çoxaltmaq üçün kimyavi maddələr daha da artırılır. Ümumdünya Səhiyyə Təşkilatının hesablamalarına görə dünyada 16 milyona yaxın insan inyeksiyon narkotikdən istifadə edir və hər 6 saniyədə bir insan bu bəladan vəfat edir. 2019-cu ilin 9 ay ərzində Azərbaycanda 2 tona yaxın müxtəlif narkotik vasitə 248 min ədəd çətənək olub dövriyyədən çıxarılıb. Rəqəmlər kifayət qədər böyük olsa da, sonunu kəsməyə kifayət etmir.